Səid haqqın tərəfində olub həmişə. Mən Səidlə fəxr edirəm. Mənim belə bir qəhrəman qardaşım var. Vətənpərvər olub, vətən yolunda şəhid oldu. Vətən yolunda, bayraq yolunda canını fəda elədi. Bu gün onun 30 yaşı tamam olub. 30 il əvvəlin noyabrında Cəlilabadın Əsədli kəndində dünyaya göz açıb Səid. Böyük arzu ümidlərlə böyüyüb. Şəhadətindən bir ay sonra toyu olacaqdı. Hamı həvəslə hazırlaşırdı bu şad gününə. Bəylik kürsüsü yox, şəhadət zirvəsi nəsib oldu ona. Atası deyir ki, dilindən vətən kəlməsi düşmürdü balamın. Vətənə çox bağlı uşaq olub, ya kiçik yaşlarından, orta məktəb vaxtlarından. Böyüdükdən sonra da hərbiyə gedib, qayıdıb gəldikdən sonra müqavilə əsasında başlayıb ayrıdan işləməyə. Xidmətə Dövlət Sərhəd Xidmətinin Çevik Hərəkət Briqadasından başlayıb. 2016-cı ilin aprel döyüşlərində iştirak edib. Bir il sonra ensaylı kəşfiyyat taborunun kəşfiyyat bölüyündə xidmətini davam etdirir. Mühüm tapşırıqlar yerinə yetirir. 9 aylıq saat ardından xüsusi təyinatlı qüvvələrin ən ağır kurslarını birinciliklə bitirir. Bundan sonra isə xüsusi təyinatlı qüvvələrdə baş kəşfiyyatçı vəzifəsində xidmətə başlayır. Cəsurluğu, mərdliyi, çevikliyi ilə seçilir hər zaman. Şuşadan sizə salamlar olsun. Biz onlara həmişə fəxr eləmişik ki, o cür oğul olubdu. O Şuşa Fatihi idi. O bir çox medallarla tərtif olunubdu. 44 günlük müharibədə çox böyük qəhrəmanlıq göstəribdi. 44 günlük müharibədə təkcə Şuşada deyil, Kəlbəcər, Cəbrayıl, Füzuli, Hadrut, Xocavəndin azad olunması uğrunda gedən döyüşlərdə də xüsusi qəhrəmanlığı ilə seçilib. Səid döyüşdə fərqləndiyinə görə Cəbrayılın, Füzulinin, Şuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Sentyabrın 13-14-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən Azərbaycan-Ermənistan sərhədində törədilən təxribatın qarşısını alan zaman göstərdiyi şücaətə görə isə şəhadətindən sonra Azərbaycan bayrağı ordeninə layiq görülüb. Adının əbədiləşdirilməsi üçün Cəlilabad rayonunda xatirəsinə bulaq istifadəyə verilib. Günel Habilqızı, Şahin Həsənov, Cavid İsmayıl, ASTV Xəbər.